Galanews.com saytı xəbər verir ki, Əfqanistanın Qazni əyalətinin Dehyak bölgəsində bomba hücumu nəticəsində 5 nəfər ölüb. Qazni polis idarəsinin sözçüsü Əhməd Han Sret mətbuatı açıqlamasında Dehyak bölgəsinin Huşk mahalında yol kənarına qoyulan bomba polisi aid nəqliyyat vasitəsinin bölgədən keçdiyi zaman partladıldığını söyləyib. Hücumda 4 polis məmuru olmaqla 5 nəfərin həyatını itirdiyini ifadə edən Sret buna görə Talibanın məsuliyyət daşıdığını qeyd edib. Qeyd edək ki, hücuma görə məsuliyyəti hələ heç bir terror qruplaşması öz üzərinə götürməyib.